Hörmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masazır qəsəbəsində 533 nömrəli marşrut yolunun yaxınlığında əla bir altı qaraj, gözəl həyət evini sizə təqdim edirəm. Hörmətli izləyicilərimiz, qeyd etmək istəyirəm ki, bu ev həqiqətən almağa dəyər, gözəl keyfiyyətlə tikilmiş bir ay evlərindəndir. Ə ilk növbədə başlamamışdan əvvəl qeyd etmək istəyirəm ki, videonu izləməmişdən əvvəl kanala abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Hörmətli izləyicilərimiz, baxın, evin bu formada gözəl, geniş bir həyət yanı sahəsi var. Alt hissəsində 2 maşının ard-arda dura biləcəyi garajı var. Bax gördüyünüz bu hissə, hörmətli izləyicilərimiz garajıdır. Bax belə bir garajı var. Və burdan Bu hissə bölünür. Burada maşının duracağı olur. Burada yay mətbəxi də yerəmək olar və ya xuddu aşağıda digər alternativ otaqlar istifadə etmək mümkündür. Evin tikilişi, yəni artıq bax bu betonları, bu taxtanın keyfiyyətini bilən izləyicilərimiz bilir ki, yəni evin keyfiyyəti, yüksək keyfiyyətlə tikilib. Bax gördüyünüz burada betonu yigərlərdi. Bax bu hissədə betonu yigərlərdi. Evin 4 bir tərəfi qoşa daşlı, qoşa hörgü də hörmətli izləyicilərimiz. Bax burada həyəti, bax belə bir e, tamet daş vurulub. Burada kombi yeri qoyulub. Qaz xətti, su xətti Ə, çəkilib, ərazidə bütün kommunallar daimidir. Evdə yəni təkcə qalıb divar kağızları, divar kağızları da alıcının zövqünə görə vurulub verilə bilər. Və yaxud da alıcı yəni e, qiyməti endirim elətdirib öz e, cibindən də vurdura bilər. Hörmətli izləyicilərimiz qeyd etmək istəyirəm ki, baxın evin kürsüsü, yəni çox hündürdür. Təxmini olaraq evin kürsüsü bir 7-8 daş təşkil edir. Yəni yol səviyyəsindən də hündürdür. Bax gördüyünüz bu formada həyətyan sahəsi var. Pələkanları, qeyd etmək istədim, pələkanlar ağlayıdışlarla işlənilib. Evdə son təmir ay tamamlanma işləri qalıb. Bax burada dəhlizdəyik. Üç otaq, bax bu hissədədir. Aşağıda da kötağı. Təmir etsəniz bu ev beş otaqlı sayılır. İlk növbədə daxil olaq, qonaq otağına qapılar yeni qoyulub. Yəni qapılar yenicə qoyulub. Evdə xırda təmir işləri qalıb. Yəni 3-4 gün ərzində tam yekunlaşacaq. Bax burada belə bir qonaq e, otağı da hürmətinizlə izləyəcəyiniz. Bax belə bir qonaq otağı var. Burada bax gördüyünüz kimi kombi xətləri çəkilib. Qeyd etmək istəyirəm ki, əla bir evdir. Həqiqətən almağa dəyər. Qiyməti 48500 manata təklif olunur. Heç bir əmlak kanalında olmayan qiymət tək də tə Ergey əmlakdadır hürmətinizlə izləyəcəyiniz 48500 manata. Yəni alıcıya da inşallah qiymətdə endirim olunacaq. Bax burada da belə bir mətbəxi var, gördüyünüz kimi. Döşəməsi taxta poldur. Qeyd etmək istəyirəm ki, plakan, e, daha doğrusu, e, pol tam laklanıb hazır şəkildə alıcıya təhvil veriləcək. Və burada növbəti otağıdır. Növbəti otağıdır burada. Baxın növbəti yataq otağıdır. Gördüyünüz kimi formada, bax burda da kombin xətləri təklib. Qeyd etmək istəyirəm ki, çox əla bir qiymətdir. Daha çox vaxt itirmədən bu formada gözəl ev axtarırsınızsa, əlaqə saxlayıb bu evə tez sahib ola bilərsiniz. Və burada da belə bir növbəti yataq otağı hörmətli izləyicilərimiz. Bax gördünüz bu formada yataq otağıdır və bir sanitar qovşağı var. Bunu da sizə göstərib videoya yükləşdirmək istəyirəm. Bax burda belə bir e, sanitar qovşağı hörmətli izləyicilərimiz və orada dəhlizin baş hissəsində e, bana çıxışdır. Evin ümumi torpaq sahəsi 2 çota yaxındır. Bax görürsüz, bu formulə həyət sahəsi var. Hörmətli izləyicilərimiz, qiyməti də bir daha da vurğulayıram 48.500 manatdır. Yəni tam kupçalı, sənədləri qaydasında olan gözəl bir altı qaraj həyət evidir. Videonu izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.